dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Binə qəsəbəsi Bax avtomat yolunda 326 nömrəli məktəbdən üzbəyiz. Bu düz oradakı Oba marketin arxasındakı 4 sot həyətlə, geniş həyətlə, yaşıllıq, ağaclı və tərəvəzəkilən bir həyət, mansardlı, şəxsi tikili ev sizə təqdim edirəm. Çöl üçün sanitarla saniteri var burada. Çöl şəraiti üçün orada onun bulaq üçün yeri var. Meyve ağacı var, nar ağacı var, vişne ağacı var. Yani ağaclardan maşallah olsun boldur. Gələncədə həyətin bu bölümü tam olaraq açıqdır. Evi belə 3-4 bir yana açıqdır. Hər bir tərəfindən keçid üçün yer var. Bax, burada da bir arxlağı var. Bu evin bura, arxaya dəxilir. Buranı alan şəxs üçün bağ da edə bilər, buranı qaldaqqa da edə bilər. Orada da ehtiyat su çəni var. Bu evin yani şirin suyu, qazı, işığı hamısı var. Ehtiyat su çəni. Hər ehtimala qarşı ehtiyat su çəni də var. Həmən düz Oba marketdə bu budur. Düz onun arxasında. Yəni yola çox yaxındır, məktəbə çox yaxındır. Ev mansard tiklidir. Qızdırılması kombi tiklidir. Hündür kürsülü evdir. Cəhli sürətlərlə mən işləyir olan ərazi deyil. Gördüyünüz kimi, bax, üzünün palçıqlasının yerlərini sək kimi görünür. 1, 2, 3, 4, 6, 7 daş buradan kürsülüyü olur. Daxil olanda birinci balaca bir xoddur, burada ayaqqabı çıxarır. Buradan daxil olur. Deməli, izbəyiz birinci sanitarına sana verilmişdir. Bir otaq bu ilə. Bura kombinin yeri. Geniş qonaq otağı. Gördüyünüz kimi bütün pəncərələr də demək olar ki, hamısı öz həyətinə baxır. Hamısı apışıqla ilə vurur. Baxın, baxarın üstü məkini var. Bura bir yataq otağı, Əmi Qurban Kəsəranı. Geniş bir yataq otağı. Pəncərələr bütün tərəfdən hamısı da açıqdır, hamısı da öz həyətinə baxır. Burada işıqını yandıraq. Digər bir yataq otağı. Bunun da pəncərəsi gördüyünüz kimi evin bu bursi bölümünə baxır. Keçək alaq evimizin nədir? Mətbəxinə, mətbəxin. Bura evimizin mətbəx hissəsi. Mətbəxin də pəncərəsi promoy olaraq beləsə ki, qapı hissəyə düşür. Və bir də evimizin mansarı var. Mansarda bəzi elə belə bir yarım meşokla şpaq yox deyişir. Videomuza olayla davam edək. Burada evimizin mansar hissəsi. Ay, nə qəşən külək var, nə qəşən sərin var. Buradan gəl də məktəbi çək. Bu da 326 nömrəli orta məktəb. Burada da 1 meşok, 2 meşokluk şpaqlov beşi var. Qalan da demarke tam hazırdır. Özə sərin küləyi əsən tərəfdir. Zavod yolunda, mərkəzə yaxın, məktəbə yaxın, bağçaya yaxın, 24 saat marketlərə yaxın. Bir də evin qiyməti 99.000 manata təklif olunur. Şəxsi tikili evdir, köhnə tikili evdir, tam oturmuş evdir. Reallığı olsa qiymətdə müəyyən miqdarla razılaşmaq olar. Bizi izlədiyiniz üçün təşəkkürlər.